Yəni deməsdim ki, yəni belə bir ictimai müzakirə idi. Yəqin ki, pandemiya dövründə reallığa nəzər almışlar ki, o yerləşmə yəni həddindən çox tələb edilməyəndir müəyyən. Bu indiki vəziyyətə uyğun olaraq bu addım atılıb. Deməli, Zahid bəy, bizdə hal-hazırda kütləvi informasiya vasitələri haqqında qanun fəaliyyət göstərir. O qanun qəbul edilib 1999-cu ildə. Üstündən 22 il keçib və 22 il ərzində siz təsəvvür edin ki, bu qanuna 79 düzəliş olur. Əgər bu qanun dəyişilməzsə, 80, 81, 100 və ondan da çox düzəliş ola bilər. Deməli, bu qanun indiki zamanın informasiya əhsilinin tələblərinə uyğun gəlmir. Və belə olan vəziyyətdə informasiya ilə indi çivik rəftar etmək lazımdır. İnformasiya çox çivik olmalıdır. İnformasiya reallığa adekvat olmalıdır, qərəzsiz olmalıdır, dürüst olmalıdır. Onu yayanlarsa jurnalistlərdir. Və belə olan vəziyyətdə, indi deməli orada qeyd olundu, Sərdar bəy söylədi ki, informasiyanın əgər bir mətbuat orqanında informasiya gedibsə və təbii ki, dövlət əgər informasiya orqanında o gedibsə, digər informasiya kanallarında o gedə bilməz, bu informasiyanın oğurluğu sayılacaq, bu plagiatlı sayılacaq və s. Məsələ ilə qoyulmuyor. Yəni, İstirad məsələsi var. Bu, belə deyil, məsələn, bunun mənası nədir? Bu və digər xəbəri TV-k olaraq reaksiya TV veribsə, tutaq ki, başqa bir televiziya, həmin xəbər yazanda saat məsələsi var. Gecə saat 3-də siz onu qoymuşsunuz. Bu isə saat 6-da qoyur, məsəl üçün deyirəm. Belə olan vəziyyətdə deməli ki, reaksiya TV-nin verdiyi məlumata görə sizə istinad eləmədən sizdən götürüb öz adından çıxırlar. İndi bir məsələ var İlman müəllim. Mən bu işin içində olduğum üçün sizə deyirəm. Bu texniki cəhətdən mümkün deyil. Niyə görə deyirəm? Çünki istənilən saytda istənilən saatı xəbəri qoyanda qoymaq olur. Mən misal üçün baxıram dediyiniz kimi ki, X saytı qoyub bunu səhər saat 06-da. Mən isə qoymuşam 08-də də. Mən avtomatik onu dəyişib saat 05 eləyə bilirəm. Ona görə deyirəm ki, bax burada elə deyirəm, şeylər var ki, qanunun icrası çətin olacaq. İndi ola bilsin ki, müəyyən o mexanizmlər düşünülməlidir ki, bu kimi hallar baş verməsin. Bundan sabah ayrı-ayrı deməli media orqanlarının qeydiyyat məsələsi yaradılıb, sonra qeydiyyat məsələlərinin sadələşdirilməsi nəzərdə tutulur. Bu ikinci vacib məqamlardan biridir və bir media reyestri yaradılır. Həmin reyestrin sən üzvü ola bilərsən, üzvü olmaya da bilərsən. Üzvü olmayanda bu heç də sənin jurnalistik fəaliyyətindən xələl gətirmir və s. Ancaq media reyestrində olan hansı media qurumları varsa onların artıq xüsusi olaraq onların jurnalist biletləri olacaq, vəsiqələri olacaq daha doğrusu. Amma İlman müəllim onu Mətbuat Şurası da bir vaxtlar vermişdi, bu tutmadı da. Yəni bu nəzərdə tutulan məsələlərdən biridir. Və prinsip etibarilə, yəni bu dəfəki bu qanun layihəsində ən vacib məsələlərdən biri də odur ki, bu gün jurnalistika peşəsi ilə bağlı təxminən Dövlət Ədliyyə Nazirliyinin 6000-ə qədər mətbuat orqanının qeydiyyatdan keçildiyi bildirilir. Amma reallıqda, Mətbuat Şurası verdiyi məlumata görə, reallıqda 600 və 800 ola bilər, ondan çox yoxdur. Bəli. Yəni, bu sahədə də müəyyən pərakəndəlik var, buna son qoyulmalıdır. Və nəhayət, jurnalistikaya peşəkarların gəlməsi və peşəkarların formalaşması məsələsi digər mərkəzində saxlanılır. Və elə olmalıdır ki, jurnalistika ilə məşğul olan şəxslərin keyfiyyət göstəriciləri yüksək olmalıdır. Vaxtı ilə Sovet dövründə jurnalistika fakültəsi ən prestijli fakültələrdən biri idi. Orada hər kəs daxil ola bilməzdi. Əvvəlcədən hətta sən institutda daxil olmamış, abituriyent olaraq hətta sənin yazıların çıxmalı idi, mətbuatda və s. sənin müəyyən yazıların dərc olmalı idi. İndi mən bir sual verəcəm. Dediniz ki, bu 6000-ə qədər var siyahıda, amma 600-ü fəaliyyət göstərir, bu pərakəndədir. Buna son qoymaq lazımdır. Buna niyə son qoymalıdırlar ki, bu ifadə azadlığıdır. Kim istəyir öz fikrini ifadə eləsin, kim istəyir, bax, mən burada adi bir məntiq var da. Misal üçün, Reaksiya TV. Reaksiya TV-yə istəyən baxsın, istəməyən baxmasın. Yo, bunu qanuna salıb, bunu məhdudlaşdırmaq nəyə lazımdır ki? Zahir bəy, məsələ biz necədir? Son qoyulmasını siz elə də qəbul etməyin ki, müəyyən inzibati resurslarla o bağlansın, qapansın. Yox, son qoymaq odur ki, ola bilsin ifadəni mən düzgün işlətmədim. Yəni, mənası odur ki, elə bir sağlam mühit, elə bir inkişaf etmiş jurnalistika formalaşsın ki, savadlı kadr jurnalistlər bunun özündə o zəiflər, acizlər, jurnalistika təsadüfən gəlmişlər, özü özünə sıradan çıxır. Geçsinlər. Yəni, geçsinlər. Bu əslində... Yəni, inzibati yolla yox, təbii ki, inzibati yolla yox. Mən onu deməyəcəm. Sağlam rəqabət nəticəsində. Onsuz da, bax, bu qanunda dediniz, misal üçün, Sovet dövründə əvvəlcə yazı, yəni, bu yazı məsələlərini mən anladım, başa düşdüm, çox doğru da deyirsiniz, həqiqətən belədir. Tutalım, hardasa bir uğursuz fəaliyyətlə rastlaşan jurnalistikaya gəlməməlidir, bunu da anlayıram. Amma bir daha deyirəm, bu, vətəndaşın ifadə azadlığını pozur. Jurnalistikanı bir dövlət qurumuna, Daxili İşlər Nazirliyinə çevirmək olmaz axı. Bu, sərbəst sahə olmalıdır. Misal üçün, mən iş adamı kimi, misal üçün da, bu əslində biznes sahəsidir. İş adamı kimi, bu MMC-ni qurmuşam.
Mən burada istəyirəm ali təhsilsiz adam işlədirəm, misal üçün. Və yaxud da ali təhsilli işlədirəm. Onu dövlət niyə müəyyənləşdirməlidir ki, bu şirkətin rəhbəri mənəm, mən qoyuram da. Bax, mən jurnalist deyiləm. Bəli. Ancaq həmin tədbirdə bu jurnalistika sahəsində çalışan, uzun müddətdə çalışan, tanınmış, müəyyən mətbu orqanlar rəhbərlik eləyəndə onlar deyilər, medianın kapitanları özlərinə varı qoyublar. Yəni belə ifadələr var, işlədirlər və dünən həmin o tədbirdə bu işlədildi. Onların ifadəsidir. Onlar çıxışlarını edirlər. Ola bilirsiniz niyə görə onu eləyirlər? Mən burada konkret faktla, adla danışıram. Ötən verilişlərdə danışmışam. ASTV-nin rəhbəri çox hörmətli Rövşən müəllim. Orada deyir ki, biz bu həmkarlarımızın əlindən bezmişik, bizim haqqımızda yazırlar. Qardaş, səndən yazırlar deyənə sən məhdudlaşdırmalısan. Və bunu, hörmətli Elman müəllim, yalnız ASTV ilə, yalnız digər həmkar dostlarımızla bu şeyləri müzakirə eləmək olmaz. Qanun ictimai müzakirə deyil, amma ictimai müzakirə Rövşən Məmmədov deyil axı. Yox, bilirsiniz necə oldu, Zahir müəllim. Deməli, bu müzakirələr zamanında belə fikirlər səsləndi ki, tibbi təhsili olmayan adam, tibbi təhsili olmayan adam heç bir halda həkim olmaq iddiasına düşmür. Bax, bunu çox deyirlər, amma yanlışdır, tibblə mətbuatın nə aidiyyəti var? Mətbuat yaradıcı sahədir, yaradıcı sahədir. Fərman Kərimzadəni yazıcı kimi qəbul edirsiniz. İndi nə demək istəyirsiniz? Tanınmış bəli. Qəbul edirsiniz, tarixi romanlar müəllifi Sərdar bəy. Bəli. Qəbul edirsiniz Fərman Kərimzadəni? Bəli. Fərman Kərimzadə orta təhsilli idi. Yox, bilirsiniz, istisnalar həmişə var. İstisnalar. İstisna söhbətdir. Ancaq biz təsəvvür edin ki, 5 il jurnalistika fakültəsində okumuş, 4 il, 5 il jurnalistikada təhsil almış, nəzəriyyəsini öyrənmiş, praktiki fəaliyyət göstərəndən jurnalistikaya ümumiyyətlə bir yaşayış, daha doğrusu dolanışı yeri kimi baxan adamın jurnalistikaya gəlməsi. Onun üçün dövlət qurumları işləməlidir, DTX-ı işləməlidir, Daxili İşlər Nazirliyi işləməlidir ki, adam səhv eləyən tutsun, cəzalandırsın reketini. Məsələn, jurnalist var, bilmirsiniz Azərbaycanda. Mən bilmirəm. Sayın bilmirsiniz, bir məlumat yoxdur. Məsələn, bu dəqiqə informasiya əsrədir, bizim əsas vəzifəmiz odur ki, Azərbaycan reallıqlarını beynəlxalq ictimai fikrə çatdırmaq. İndi bu növbə mən o danışığımı, çıxışımda da qeyd elədim. Görürsən, bu qədər jurnalistikanın içərisində Azərbaycan ictimai fikrinin beynəlxalq auditoriya ingilis dilində, rus dilində, fransız dilində, italyan dilində, fars dilində, baxırdım populyar region dilləri və dünya dillərindən. Nə qədər bizim jurnalistimiz var? Yəni o dildə düşünüb yazsın. Azdır, amma bu hər yerdə belədir. Göh Türkiyədə çoxdur. Misal üçün biz Türkiyədə misal əsas öz ictimaiyyəti üçündür. 1 2 3 5 mütəxəssis ola bilər. O da Azərbaycanda var da, hələ bəlkə də bizdə çoxdur. Yəni, az da deyil. Bu kimi məsələlər aktualdır ki, hər kəs önəmli deyilmi ki, hamı rus dilində, hamı ingilis dilində. Yox, yox, hamı yox. Yəni bizim o sahə, bizim qüsurlu sahədir. Mən çıxışımda qeyd elədim ki, bu qanun deyil, bəhtə olsun ki, bu sahədə bu deməli qabiliyyətin və bacarığın sahibi olan jurnalistə yetişdir. Çox üzr istəyirəm. İstəyirəm suallarımız qısa olsun. Ki, qısa sual, qısa cavab, sonra Sərdar bəy. Digər lazım məsələlər də var. Deyəcəyim, mən bir dənə sizə sual verim sonra. Deməli, 2016-cı ildə Azərbaycanda referendum keçirildi və yeni qanuna görə 18 yaşı tamam olan şəxs Azərbaycan Respublikasının prezidenti də ola bilər və Milli Məclisə deputat da seçilə bilər. Düzdür mü? Yox, Milli Məclisin deputatı, prezident yox. Prezident də 18 yaşlı. Gəlin baxın. Məncə elə yoxdur. Gəlin baxın. Ancaq parlamentin deputatı ola bilər. Onu bir dənə araşdırın, yeni qanunda 18 yaşından da 16 yəni parlamentin deputatı olma səlahiyyəti yox, qədər prezidentliyi 18 yaşından yox. Əlbəttə, real deyil, amma qanunda var. Yox, qanunda parlamentin deputatı olmaq var. Mən də sizə bir sual verim. Parlament qanunverici orqandır. Parlamentdə parti arxasından durub gəlib, kimsə oturmamalıdır, bu yanlışdır. Parti arxasından gəlsin ki, mənim 18 yaşım var, namizədliyimi verirəm, demokratik seçkidə olacaqsa onu seçəcəklər. Necə olur ki, qanunverici bir orqana part arxasından qalxan bir uşağı təyin eləmək olar, seçmək olar, amma yaradıcı bir orqanda jurnalist, sıravi jurnalist ali təhsilsiz ola bilməz. Məsələn ondadır ki, siz dediyiniz o parlament seçkilərində seçən xalqdır. Və tutaq ki, vunderkid deyirlər. Çox istedadlı bir gənc artıq 12 yaşından özünü göstərməyə başlayır. Azərbaycan cəmiyyəti 14 yaşında, 15 yaşında onu tanıyır. Bəli. 18 yaşında artıq onu bütün cəmiyyət tanıyır və belə adamları gənclər də, gənclərin arasında populyar və s. onun seçilmə şansı ola bilər. Ancaq jurnalistika 18 yaşına gələndə, siz jurnalistika elə bir peşədir ki, orada istedad, qabiliyyət, bacarıq, yazı vərdişləri və s. inkişaf etməlidir. Belə olan vəziyyətdə partiyadan təzə qalxmış bir gəncin yazmaq təcrübəsi olmayan bir gəncin analitik yazılar yazacağı, ictimai siyasi proseslərə qiymət verəcəyi, iqtisadi həyatımızın baş verən hadisələri işıqlandıracağına məntiqlə bu mümkünsüz görünür. Ona görə də hesab edirəm ki, yəni bunlar bir-birinə müqayisəsi bir də düzgün mən deyil. Mən qanunda icazə verirsə o yeri sizə oxuyum. Mən bilmirəm, bu Azərbaycan Respublikası Prezident seçkiləri haqqında Azərbaycan Respublikası Qanunu 1-ci fəsil ümumi müddəa
Azərbaycan Respublikası Prezidenti Azərbaycan Respublikasının o vətəndaşı seçilə bilər ki, yaşı 35-dən aşağı və 65-dən yuxarı olmasın. 5 il Azərbaycan Respublikasında daimi yaşamış olsun və bu qanuna müvafiq sürətlə... Siz niyə hazır parlament aidi? Bu referendum. Prezident seçkiləri. Bəli. Parlament seçkilərində siz niyə var? 18 yaşında. Burada da var da 35-dən aşağı nə deməkdir? Yəni 18 yaşında da ola bilər. Yox, orada yaza bilər 18, necə parlament 18 yaşında. Burada indi yazılı 35-dən aşağı və burada tələblər qoyulmayıb ki, Azərbaycan etibarsız sayılmasına səbəb olur. Azərbaycan başında olan prezident səlahiyyətlərinin qurtarması vaxtına 90 gün qalmış təyin edilir. Yəni 35-dən aşağı 18 yaşında da ola bilər. 18 qaldı. Yox, orada göstərilib ki, parlament seçkilərində 18 yaşdan başlayıb ki, 18 yaş söhbəti yoxdur orada. Burada 35-dən aşağıdır. 35-dən aşağı. Yəni siz Zahid bəy, məsələnin mahiyyəti odur ki, biz istəyirik ki, bu qanun nəticə itibarilə Azərbaycanın azad mətbuat inkişafına səbəb olsun. Olacaq. Azad mətbuatın.